Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərim. Bugün sizə oxşayan masazırka səhvəsində avtobus dayanacağının tam üstündə yerləşən, belə bir möhtəşəm, 2 mərtəbəli 4 otaqdan ibarət həyət evi ilə tanışdırmaq istəyirəm. Qeyd edim ki, avtobus qatdı tam evimizin ön hissəsindən işləyir. Evimiz 1,7 sub torpaq sahəsində tikilib. Evimizin zirzəmi hissəsini göstərim sizə. Gördüyünüz kimi nəmişlikdən söhbət gedə bilməz. Monolit beton. Və evimizin kombi xatdı. Qaz xatdı. Kanallar hamısı qaydasındadır. Qazdır, sudur, ışıqdır, mərkəzi kanalizasiyadır. Gördüyünüz kimi su xatını göstərim. Su xatı da tam gəlib hazırdır. Və keçək sizi evimizin içərisi ilə tanış edin. Evimiz tam təmirli. Koridordan içəri daxil olduqda üzbəüz ikinci mərtəbəyə qalxan pilləkənimiz. Belə bir pilləkənimiz betondur, üstün mərmər daşları ilə işləyəndir. Və pilləkənimizin altında belə bir kladovka və belə gözəl geniş əyləkən çox geniş qonaqlıqlarımız var. Və qeyd edin ki, qonaqlıqlarımızın mənzərəsi evimizin böyük hissəsində baxın. Birinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx, sanitar, oduşaq. Və sizin mətbəx tərəfinizin gördüyünüz kimi belə geniş mətbəx tərəfimizin də gördüyünüz kimi qaz xətti birbaşa mətbəxə daxil olur. Və mətbəximizin də pəncərəsi evimizin ön hissəsinə düşür. Və birinci mərtəbədə yerləşən sanitar qonşaq. Qeyd edək ki, birinci mərtəbədə qonaq otağı, mətbəx, sanitar qonşaq və ikinci mərtəbəyə qalxaq. İkinci mərtəbəni gördüyünüz kimi pilləkən mərmər daşları ilə işlənir. İkinci mərtəbəyə qalxdıqda solda yataq otaqları və yenə bir sanitar qonşaq, sağda isə qorxudan çıxan qapı. İkinci mərtəbədə yerləşən sanitar qonşaq, hər iki mərtəbədə sanitar qonşaq var. Və keçəsindir yataq otaqlarını tanış edin ikinci mərtəbədə. Gördüyünüz gibi ikinci mərtəbədə yerləşən yataq otaqımız. Evimiz çox bir münasib qiymətə təşkil olunur. Gördüyünüz gibi ikinci mərtəbədə yerləşən ikinci yataq otağı və ikinci mərtəbədə yerləşən sonuncu yataq otağı. Bəlkə də sizi balkonla tanış edin. Balkonda da ümumi məlumatı sizə bir verir. Məlumatı bir də verim. Evimiz Abşeron rayonu Masazı qəsəbəsində avtobus dayanacağının tam üzərində yerləşir. Evimiz 2 mərtəbə 4 otaqdan ibarət. Mərtəbə arası monolit beton, qaz, su, işıq və mərkəzi kanalizasiya sistemidir. Evimizin ilkin qiyməti 93.000 manatdır. Təbii ki, real alıcılarımıza endirim olunacaq. Kanala abunə olmağı unutmayın ki, paylaşılan elanları ilk siz izləyə bilərsiniz. Kanalımızda kreditlə evlər də var. İzləyə bilərsiniz.